FIFA 17 qadınlar arası dünya çempionatı Azərbaycan 2012-nin açılışına 2 gün qalıb. Qadınlardan ibarət U17 Uruguay milli komandası da Azərbaycandadır. Onları Heydər Əliyev adına beynəlxalq hava limanında FIFA 17 qadınlar arası dünya çempionatı Azərbaycan 2012-nin rəsmi maskotu Top-Top qız qarşılayıb. Top-Top qız bu dəfə də qarşılama ənənəsini davam etdirərək qonaqlara gül buketlər təqdim edib, qonaqpərvərliyini nümayiş etdirib. Daha sonra qrup şəkli çəkdirən futbol üzrə U17 qadınlardan ibarət Uruguay milli komandasının oyunçuları və nümayəndə heyəti kiçik fotosessiyanın ardından qalacaqları otelə yola düşüblər.